Salam əzizlərlər. 15 may 2023 tarixində keçirilmiş ümumi sınav imtahanı 5-in sualları nəzər yetirək. Birinci sualda bu hissənin kəsişməsinə bunu yazıb. Biz burada uyğunluğu necə tapırıq? Bu cütlükdə əvvəl aşağıdakının birinci hərfini yazırıq. Məsəl üçün, MKL-in birinci hərfi M yazırıq. Sonra yuxarının İkinci hərfini yazırıq. Yəni, MBS-nin B-ni yazırıq. Sotəzdən aşağının yenə üçüncü hərfini yazırıq. Yəni, L-i. Əvvəl aşağının birinci hərfini, sonra yuxarının ikinci hərfini, sotəzdən aşağının üçüncü hərfini yazırıq. Baxın, MBL. Cavabı buraya yazdım. Sonra, məsələn, bu ilə bunu almaq üçün MRL yazırıq. Məsələ üçün, bu ilə bunu almaq üçün, əvvəl bunun birinci hərfi, sonra bunun ikinci hərfi, sonra bunun üçüncü hərfi. Misal budur, həlli budur. İndi bu ilə bunu almaq üçün, əvvəl bunun birinci hərfi M, sonra bunun ikinci hərfi N, sonra bunun üçüncü hərfi L. Birinci cavabımız budur. Bu ilə bunu almaq üçün, əvvəl bunun birinci hərfi, sonra bunun ikinci hərfi, sonra bunun üçüncü hərfi. Bu ilə bunu almaq üçün əvvəl bunun birinci hərfi, sonra bunun ikinci hərfi, sonra da bunun birinci hərfi. Bu, bu və bu. Bu üçünün olduğu variant hardadır? A variantındadır. Deməli, 51-ci sualında düzgün cavab olacaq. A variantı. 52-də cəmi limana yanaşır. Yəni, limanda dayanırsa, qatar da vağzalda dayanmış olacaq. 52-nin də düzgün cavab olacaq. A variantı. 53-cü suala baxaq. 53-cü sualda deyir ki, Elşən, Cəmil, Ülvi, Həmzə adlı oğlanlarla Bəsti, Dəniz, Esmira, Gülnar adlı qızlar bir iş yerinə öz CV-lərini göndərmişlər və bir gün içində sırayla müsahibəyə çağırmışlar. Müsahibə ilə əlaqəli aşağıdakılar məlumdur. Saat 9-da başlayan müsahibə namizədlər yarım saat arayla görüşə dəvət edilir. Yəni, biri 09-dan 30-a qədər olub müsahibədə. Digər yarım saat, hər yarım saatda bir müsahibə olub. Sadəcə saat 12-də bir saatlik bir fasiləyə çıxıblar. Ondan sonra iki dənə müsahibə olub və müsahibələr bitir. Bunu dedik. Cəmil müsahibəyə ikinci girmişdirsə. Cəmili yazırıq bura. Həmzə müsahibəyə 10:30-da girmişdirsə. Həmzəni yazırıq bura. Çünki müsahibə 10:30-da girib. Elşən müsahibəyə Esmiradan dərhal sonra və nahar fasiləsindən öncə girib. Əgər Elşən Esmiradan dərhal sonra girirsə, deməli, Esmira və Elşəni ardıcıl yazmalıyıq. Hətta Elşəni nahar fasiləsindən əvvəl yazırıqsa, Elşəni bu tərəfə yazmalıyıq. Nahar fasiləsindən əvvəl iki ardıcıl yer sadəcə buradadır. Deməli, hökmən Esmiranı bura yazmalıyam, Elşəni bura yazmalıyam. Bəsti müsahibəyə nahar fasiləsindən sonra girib. Deməli, bəsti müsahibəyə ya burada girib, ya burada. Amma dəqiq bilmirik. Müsahibəyə ilk girmiş namizəd oğlandır. İlk girmiş namizəd oğlandırsa, bu Həmzə ola bilməz. Çünki Həmzənin yeri bəllidir. Bu Cəmil ola bilməz. Çünki Cəmilin yeri bəllidir. Bu Elşən ola bilməz. Çünki Elşənin yeri bəllidir. Müsahibəyə ilk girən oğlandır və bu oğlan 100% ülvidir. Verilən məlumat əsasən aşağıda şəxslərdən hansının yox, diqqətli oxuyun, hansından sonra kimin müsahibəyə girdiyi dəqiq olaraq bilinir. Elşəndən sonra kimin müsahibəyə girdiyi dəqiq deyil. Cəmildən sonra kimin girdiyi dəqiq deyil. Dənizin yerini ümumiyyətlə bilmirəm, ona görə dənizdən sonra da tapa bilmərəm. Gülnarın da yerini dəqiq bilmirəm deyil, Gülnardan sonra da tapa bilmərəm. Amma Ülvidən sonra müsahibəyə kimin girdiyini tapa bilərəm. Çünki Ülvidən sonra müsahibəyə Cəmil girib. Deməli, testin düzgün cavabı olacaq. D variantı Ülvi. Bu formada. Baxaq 54-cü suala. 54-cü sualda da fəza fiqurlarında bu yuxarıdakı hissəni fırlaya-fırlaya digər üzvlərin üstünə gətirmək lazımdır. Məsələn, bunu fırlatsaq, bunun bu tili, gəlib bu tilin üstünə düşəcəyi üçün, bura yazmalıyam 3. Bir də fırlatsam, bu tilin üstünə düşəcəyi üçün, bura yazmalıyam 5. Bundan sonra 5-dən sonra 2 gəlirsə, 5-dən sonra 2 yazmalıyam. 2-dən sonra 4 gəlirsə, 2-dən sonra 4 yazmalıyam. 7-dən qabaq 4 gəlirsə, 4-ü bura yazmalıyam. Necə olur burada da 4, burada da 4? Çünki bu 4 arxadan fırlanır, gəlir bura birləşir və bu 4-lər ortaq olur. İndi baxırıq, burada T verib, burada O verib.
T ilə O-nun arasında nə var? S var. T ilə S kəsişəndə üstə nə qalır? 2 qalır. 2-dən solda nə var? 5. Deməli, X-in yerini yazırıq 5. 2-dən sağda nə var? 4. Deməli, Z-in yerini yazırıq 4. 4-dən sonra nə var? 7. Deməli, bunun yerini yazırıq 7. 7-dən sonra nə var? 6. Deməli, Y-in yerini yazırıq 6. 6-dan sonra nə var? 3. Bu təpiyədə 3 yazırıq. Hər şeyin, hər təpənin qiymətini tapdıqsa, X-ə 5, Y-ə 6, Z-ə 4 qoyuruq. Bu da hansı variant uyğundur? D variantına uyğundur. 54-cü sualın düzgün cavabı olacaq. D variantı. Sonra 55-lə davam edək. 55-ci misal, sualın strukturu konkret. Burada bu tipli misallarda bu cədvələ bir baxırıq, bu cədvələ bir baxırıq. Yəni, burada iki dənə cədvəl verilir. Və burada bu cədvəlin birinci sətrinlə, bu cədvəlin birinci sətrini, bunun ikinci sətrinlə, bunun ikinci sətrini, bunun üçüncü sətrinlə, bunun üçüncü sətrini, bunun dördüncü sətrinlə, bunun dördüncü sətrini qruplaşdırırıq. Burada ümumi cəmlərə də baxa bilərsiniz, ya da belə də baxa bilərsiniz. Baxın, ortaq ədədlərə. Bunun 6-sı var, bunun da 6-sı var, ixtisar edirəm. Bu 3 ilə 3-ü silirəm, 2 ilə 2-ni ortaq olanları silirəm. Bunun qalan 8-i, bunun qalan 4-ündən 4 vahid böyüksə, deməli aşağıdakı sətrin cəmi, yuxarıdakı sətrin cəmindən 4 vahid böyükdür. Yenə yoxlayaq 2 ilə 2-ni. 9-ları sildim, 1-ləri sildim, 7-ləri sildim. Baxın, 9, 5-dən 4 vahid böyükdür. 3-dən 3-ü yoxluyuram. 4-ləri sildim, 8-ləri sildim, 2-ləri sildim. 4, 0-dan 4 vahid çoxdur. 5 ortaqdır. 7-ləri sildim, 9-ları sildim. Deməli, qalan sual işarəsinin yerinə yazacağım ədəd 1-dən 4 vahid böyük olacağı üçün. Deməli, bura 5 yazmalıyam. Testində düzgün cavabı olacaq. D variantı bu formadır. 56-cı sual rahat bir test nümunəsidir. Burada təbii ki, bu elm adlarını əzbərləmək lazımdır. İxtiologiya, balıqları öyrənelim sahəsi isə, morfologiyada nitq hissələrini öyrənən elm sahəsi. 57-ci suala baxaq. 57-də. 57-də əslində şifrələr mövzusuna aid olan test nümunəsidir. Normalda bunun izahı tam olaraq belə olmalıdır ki, məsəl üçün, burada qabağındakı rəqəmin ifadə elədiyi şifrə sözün müvafiq hərfini ifadə edir. Yəni, tutaq ki, bunun qabağına 1 yazmışamsın. Deməli, AT kombayn sözünün birinci hərfinin şifrəsidir. Bunun qabağına 2 yazmışamsın. Deməli, AS kombayn sözünün ikinci hərfinin şifrəsidir. Əgər bura XU yazmışamsın, qabağına 3 yazmışamsın, deməli, XU üçüncü hərfin şifrəsidir. Normalda tələbə ən pis ehtimalda bu şəkildə hamısının üstünə yazıb, müvafiq şifrələr qoyub cavab tapmalıdır. Amma qəbulda sualı yazdığımız qədər hansı müddətə yazdığımız da önəmlidir. Ona görə vaxt qazanmaq üçün yuxarı yox birbaşa cavaba baxmaq lazımdır. Bizim misalımızda birinci, mənim axtardığım sözün birinci hərfinin şifrəsi AT-dir. Deməli, birinci hərfin şifrəsi AT-dirsə, gedib yuxarıda daha başqalarından vaxt itirmirəm, ancaq AT-ni axtarıram. AT kombaynın birinci hərfinin şifrəsi deyə mənim də sözümün birinci hərfi olacaq K ya da bu formada. Digərlərini silirəm. Ondan sonra mənim sözümün, axtardığım sözün ikinci hərfi AS-dir. Gedib yuxarıya baxıram, həqiqətən burada da AS ikinci hərfi şifrəsidir, yəni O. Deməli, mənim sözümün ikinci hərfi O-dursa, daha bunu silirəm, kompüteri yazıram, başqa da heç nəyi yoxlamıram bu formada. Yəni, gedib 9 dənə, 10 dənə hərfin hamısını axtarıb tapmağa ehtiyacı yoxdur. Bu formada daha qısa yolla variant çıxaraq şifrələr mövzusunun bu strukturunu həll edə bilərsiniz. Ki, əksər misallarda, 90% misallarda bu formada çıxır. Amma məcbur qalsanız, artıq bu şifrələri bunun üstünə, bu şifrələri bunun üstə köçürüb, müvafiq şifrələrə uyğun olaraq cavabı çıxarda bilərsiniz. Variantlar əgər bir-birinə çox yaxındırsa. Amma burada variantlar bir-birinlə əlaqəsizdir deyə, burada rahatlıqla variant çıxa bilərsiniz. 58-ci sualda. 58-də. 58-də. Bu aşağı hissələrin cəmindən 11, 24, 32, bu da 17, 49-dan. Bu orta hissənin cəmini, yəni 13-ü çıxırıq, yuxarıdakı hissə alınır, bu qədər.
Aşağıdakı hissənin cəmindən 11, 16, 29, 34-dən. Ortadakı hissənin cəmini 11-i çıxırıq, yuxarıdakı hissə alınır. Deməli, bu aşağıdakı hissənin cəmindən 18, bu da 17, 35-dən. Orta hissənin cəmini, yəni 6-nı çıxırıq, yuxarıda eləyəcək nə? 29. Deməli, bu sualın düzgün cavabı olacaq nə? A variantı. 59-cu suala baxaq. 59. 59-cu sualda ikinci rəqəmdən ikinci rəqəmi toplayıb yazırıq. Birinci rəqəmi birinci rəqəmə vurub yazırıq. Baxın, 4 ilə 6-nı toplayıb 10 yazıram. 3-ü 2-yə vurub 6 yazıram. 7 ilə 3-ü toplayıb 10 yazıram. 4-ü 2-yə vurub 4 yazıram. 6 ilə 5-i toplayıb 11 yazıram. 7-ni 2-yə vurub 14 yazıram. 9 ilə 4-ü toplayıb 13 yazıram. 2-ni 3-ə vurub 6 yazıram. Deməli, testin düzgün cavabı olacaq nə? 136 B variantı. 60-cı suala baxaq. 60-cı sualı həm kodlaşdırma üsulu ilə həll eləmək olar, həm də ki, xəttlərin sayı ilə. Xəttlərin sayı bu formada az olanda kodlaşdırmağa o qədər də ehtiyac olmur. Amma ehtiyac olsa kodlaşdırma üsulunu da bilmək vacibdir. Burada xəttlərin sayına baxaq. L-dən 2 dənə xətt çıxır. S-dən 4 dənə xətt çıxır. Bu D-dən 4 dənə, N-dən 2 dənə, Y-dən 3 dənə, A-dan 4 dənə, B-dən 4 dənə, F-dən 3 dənə. İndi baxın, daha az olandan başlaya bilər. Məsələn, 2 xəttlərdən. Eyni olanda artıq burada məsələn kodlaşdırma bizə lazım olur. Məsələn, bu 2-nin kodunu bilsək kifayətdir. Bu 2-nin kodu 4-4-dür. Bu 2-nin kodu 3-4-dür. Deməli, biz sağda 3-4 və 4-4 olan ikilər axtarmalıyıq. Bu 2 xəttlinin kodu 4-4-dür. Bu 2 xəttinin kodu 3-4-dür. Deməli, bağlantı mövzusunda xəttlər qırılmır, əlaqələr itmir, kodlar dəyişmir deyə burada kodu 3-4 olan N-i hökmən bura yazmalıyam. Burada kodu 4-4 olan L-i hökmən bura yazmalıyam. Bundan sonrası rahatdır. N-in birləşdiyi 3 xətli Y-dirsə, N-in birləşdiyi 3 xətliyə hökmən Y yazıram. N-in birləşdiyi 4 xətli D-dirsə, N-in birləşdiyi 4 xətliyə hökmən D yazıram. Bizə X-i, Y-i, Z-i və T-ni tapmaq lazımdır. Mən hələ ki, Y-i tapdım bu formada. Ondan sonra baxırıq. L-in birləşdiyi 4 xətlərdən biri D-dir. L-in birləşdiyi 4 xətlərdən biri D-ni tapmışam. Digər 4 xətli B-dirsə, deməli, L-in birləşdiyi digər 4 xətli B yazıram. Burada yazırıq nə? B. Diqqətli olsa tələbə, D-B-ni tapdıqsa, onsuz da ortada D-B olan bir dənə bu variant var. Yəni, cavabı yaza bilərsiniz, əgər əminsizsə yazdığınızda. Amma yox, axırı ilə getmək istəyirsinizsə, baxın necə gedirik. Burada, məsəl üçün, Y-ni axtarırıq. Y-nin birləşdiyi 3 dənə kürəcik var. Biri D-dir, biri N-dir, biri A-dir. Mən Y-nin birləşdiyi 3 dənə kürəcikdən D-ni tapmışam, N-i tapmışamsa, deməli, X-ə hökmən A yazmalıyam. Bu qədər, başqa bir şey yoxdur. X-in yerinə yazıram A. Hətta bunu da tapdıq. Ondan sonra baxırıq nəyə? D-nin birləşdiyi kürəciklərə baxın. D-nin birləşdiyi 4 dənə kürəcik var. Biri S-dir. Biri L-dir, biri N-dir, biri Y-dir. Mən bu 4 dənə kürəcikdən L-i tapmışam, N-i tapmışam, Y-ni tapmışamsa, deməli, bura hökmən nə yazmalıyam? S. Bunu da yazdıq. Hər şeyi doldurduqsa, bura nə qalır? Sadəcə F qalır. Bitti. Siz burada hamısını konkret tapandan sonra götürüb B variantını qeyd edə bilərsiniz. Amma təbii ki, bizə lazım olan variantı çıxardana qədərçi hissədir. Yəni, variantı çıxartmağa yetəcək qədər məlumatınız varsa, orada dayanıb testin düzgün cavabını qeyd edə bilərsiniz. 61-ci suala baxaq. 61-ci sualda. Belə bir misal gördük, yəni tərsinə yazılan funksiya gördüksə, burada tez A operator B-ni bir dənə dəyişəndən, B operator A-nı başqa bir dəyişəndən əvəz eləməz. Və burada birinci bu operatorun yerinə M, bunun yerinə M qoysaq, yazıram. M bərabərdir. M ilə başlayanda A-nın qiyməti 4-dür, B-nin qiyməti 1-dir. Çünki soldakını sola, sağdakını sağa bərabərləşdirmək lazımdır. A-nın yerinə 4 qoysam, yazacağım 4, üstəcə. B-nin yerinə 1 qoysam, olacaq 2 çıxılsın, 2N. Bu oldu sistem tərliyin birinci tərəfi.
Bunu yazandan sonra təzdən dəyişib. Birinci operatorun yerinə n, ikinci operatorun yerinə m qoyuram. Yazıram n bərabərdir. N ilə başlayanda a-nın qiyməti 1, b-nin qiyməti 4 olmalı. A-nın yerinə 1, b-nin yerinə 4 qoymuş olsam, olacaq 2m. Bu da oldu mənim sistemi tənliyim. Bura qədər yazmağı bacarmalısınız. Bundan sonra onsuz da yavaş-yavaş həll eləmiş olacaqsınız misalı. M-in qiyməti oldu 6 çıxılsın 2n. N-in qiyməti oldu 9 çıxılsın. N-in qiyməti oldu 9 çıxılsın 2m. Bu sistem tənlikdə biz həmişə nə etməliyik? M-in qiymətini, yəni birinci işarələdiyimizin qiymətini tapmalıyıq. Ona görə N-in qiymətini gətirək, yerinə qoyaq. M bərabər 6 çıxılsın, 2 vurulsun, 9 çıxılsın, 2M. M bərabər 6 çıxılsın, 18 üstə gəl 4M. 4M-dən M çıxsam, 3M bərabərdir 12, M də bərabər 4. Yekunda M-in qiymətini tapdıqsa, bu testin düzgün cavabıdır. Demək, 61-ci sualın düzgün cavabı olacaq. Y variantı. 60-cı sualda sudoku məsələsinin məğzi odur ki, 1-dən 6-ya qədər rəqəmləri həm sətir üzrə, həm sütun üzrə, həm də bir blok daxilində təkrarsız yazmalıyıq. Qayda ancaq bundan ibarətdir. Qayda ancaq bundan ibarətdir. İndi burada fərqli-fərqli qaydalar var. Məsəl üçün, mən bu bloka 3 yazmaq istəyirəm. Bu bloka 3 yazmaq istəsəm, bu 3 imkan vermir bura yazın. İmkan vermir bura yazın, imkan vermir bura yazın. Bu 3 də imkan vermir bura 3 yazın. 3-ü bu blokun heç yerinə yaza bilmirəmsə, hökmən 3-ü bura yazmalıyım. Bu qədər, başqa bir şey yoxdur. Və yaxud belə bir qaydamız var idi ki, düz bucaqlı bloklarda bunun bu bloku ilə bu blokunun tərkibi eyni olmalıdır. Yəni, əgər mən bura 3 yazmışamsa, hökmən burada 3 yazmalıyım. Və bura 3 yaza bilmirəm deyə, hökmən 3-ü bura qoymalıyım. Bu qədər. Yəni, əksər qəbullarda 2-3 dəfə bu formada birbaşa cavabın çıxdığı misallar verilib. Təbii ki, əgər cavab çıxmasa, gedib cədvəli dolduraraq həll eləmək olar. Amma sudokuda məqsəd sualı tapmaqdır. Məqsəd cədvəli doldurmaq deyil. 63-cü sualda. 63-cü sualda. Rəhlərin toplanmasıdır. Yəni, rəhlərin toplanması deyəndə ağla ağ üst-üstə düşəndə nə verir? Ağla qara üst-üstə düşəndə nə verir? Qara ilə ağ üst-üstə düşəndə nə verir? Qara ilə qara üst-üstə düşəndə nə verir? Baxın, ağla ağ üst-üstə düşəndə qara verir. Onca yazıram qara. Baxaq, ağla qara üst-üstə düşəndə qara verir. Yazıram qara. Qara ilə ağ lazım mənə. Qara ilə ağ üst-üstə düşəndə qara verir. Qara ilə qara üstə düşəndə ağ verir. Gəlin, baxaq. Qara ilə qara üstə düşürsə, bu üçüncü ağ olmalıdır. Ağ olmayanları silirəm. Qara ilə qara üstə düşürsə, sağ üçüncü də ağ olmalıdır. Ağ olmayanları silirəm. Qara ilə qara üstə düşürsə, orta da ağ olmalıdır. Ağ olmayanları silirəm. Düzgün cavab qalır nə? B variantı. Deməli, 63-cü sual düzgün cavab olacaq nə? B variantı. 64-də. Əvvəlcə bu fiqurun burası uzanır bir hissə, bu fiqurun burası uzanır bir hissə. Yarı-yarı. Tam yarı deyil, amma yəni yarım çıxdı. Yəni iki dəfəyə tam tərəf uzanır. Yəni bu tərəf tutaq ki, bir dəfə belə, bir dəfə belə, iki dəfəyə tam uzanır bu şəkildə. Ondan sonra yenidən bu xətt biraz belə, digər xətt isə belə uzanır. Alınır bu. Daha sonra bu xətt yoluna davam eləyib uzanacaq belə. Bu xəttdə yoluna davam edib uzanacaq bu formadır. Məsələ bundan ibarətdir. Belə gördüyümüz təsvir testin düzgün cavabıdır. Bu da təbii ki, harda var? D variantında var. Yəni, hər dəfə xətt yarım hissə uzanır. Tam 50% uzanmır. Sadəcə, iki dəfəyə tam xətt olduğu üçün biz ona yarım hissə uzanır deyirik bu formada. Sonra, 65-ci sualdır. Bu da maraqlı bir test nümunəsidir. Sadəcə, bunu təbii ki, ehtimalları yadımıza saxlayaraq da yaza bilərik, amma bu formada eyni məlumatı iki fərqli yerə yaza biliriksə, iki fərqli cədvəl qurmağımız daha yaxşıdır. İzah eləyəndə nəyi vurguladığımı tam yaxşı başa düşəsiz. 4 nəfər şahmat, 2 nəfər tenislə məşğuldur. Deyir ki, qızlar eyni idman növlə məşğul olmurlar. Yəni, cavahirlə sevinç eyni idman növlə məşğul olmurlarsa, deməli, cavahiri bura
Cavahiri bura. Sevinci burada yazsam olar. Veyahut sevinci bura, cavahiri burada yazsam olar. İndi bunu bir var biz fikrimizdə saxlayaq, ikisi də ola bilər. Bir də var cədvələ qeyd eləyək. Cədvələ qeyd eləmək üçün ya iki fərqli rəngdə yazmalısınız, ya da ki, bu formada iki fərqli cədvələ yazmalısınız. Mənə görə ən rahatı budur. Rizvan və Elsəvər eyni idman növü ilə məşğul olurlarsa, bu tenis ola bilməz. Çünki tenisdə bir nəfərlik yer qaldı. Deməli, Rizvanla Elsəvər daha şübhə yoxdur ki, şahmatla məşğul olurlar. Deməli, Rizvanla Elsəvər şübhəsiz şahmatla məşğul olurlar. Bu qədər. Də burada şübhə yeri yoxdur. Elvin və Sevincin idman növləri fərqlidir. Əgər birinci variantda Sevinç buradadırsa, Elvini bura yazacağım. İkinci variantda Sevinç buradadırsa, Elvini bura yazacağım. Çünki Elvinlə Sevincin idman növləri fərqlidir. Ömər qaldı sadəcə. Burada Öməri hökmən bura yazmalıyım. Çünki bir dənə boşluq burada qalıb. İkinci də Öməri hökmən bura yazmalıyım. Bitti bu qədər. Bizim təhlilimiz bu qədər. Bundan sonra variantlara baxırıq. Mətnə əsasən kimlərin fərqli idman növü ilə məşğul olduqları dəqiq məlumdur. Cavahirlə Elvin. Cavahirlə Elvin eyni idman növü ilə də məşğul ola bilərlər. Müxtəlif idman növü ilə də. Yox. Cavahirlə Elvin mütləq eyni şahmat ya da eyni tenis. Sənə deyir ki, fərqli idman növü olsun. Amma A variantı əksinə, hər ikisində eyni idman növü ilə məşğul olur. Sevinclə Elsəvər. Sevinclə Elsəvər fərqli də ola bilər. Sevinclə Elsəvər eyni də ola bilər. Yəni, bu dəqiq deyil. Ömərlə Cavahir. Ömərlə Cavahir burada fərqlidir. Ömərlə Cavahir burada da fərqlidir. Deməli, Ömərlə Cavahirin fərqli idman növü ilə məşğul olduğu 100%-dir. Liderlərinə də baxaq. Elsəvərlə Ömər. Fərqli də ola bilər, Elsəvər Ömər eyni idman növü də ola bilər. Sevinclə Rizvan fərqli də ola bilər, Sevinclə Rizvan eyni də ola bilər. Deməli, digərləri ola da bilər, olmaya da bilər A variantından başqa. C variantında isə ümumiyyətlə Ömərlə Cəvahir eyni idman növü ilə məşğul ola bilməz. Ona görə düzgün cavab olacaq C variantı. Baxaq 66-cı suala. 66-cı sualda sadəcə nöqtələrin sayına baxırıq. Burada 4 dənə nöqtə var, burada 6 dənə nöqtə var, burada 8 dənə nöqtə varsa 2-2 artdığı üçün mənə 10 dənə nöqtə lazımdır. 10 dənə nöqtə olan sadəcə A variantında var. Nöqtə gördük, saymaq lazımdır. Nöqtə gördük, sayırsız, sayla mütləq cavab çıxmış olacaq. 67-ci sualda. Deyir ki, sezonun sonunda bütün şagirdlərin qələmi bitib. Yəni, qələm bitməyən şagird olmayıb. Lakin bəzi şagirdlərin sadə karandaşları olduğu kimi dururdu. Yəni, heç balacalaşmamışdı. Buna görə aşağıdaşların hansılar mütləq doğrudur. Sadə karandaşı kiçilməmiş olan şagirdlərin bəzilərinin karandaşı bitməmişdir. Xeyr, belə bir məlumat verməyib. Hamının qələmi bitib deyir. Ona görə də belə bir məlumatın biz mütləq doğru olduğunu götürə bilməliyik. Şagirdlərin bəzən sadə karandaşlar kiçilmişdir. Bəli, bəzi şagirdlərin sadə karandaşları olduğu kimi qalmışdırsa, təbii ki, bəzilərinki olduğu kimi qalmayıb, kiçilmiş olacaq. Desəkdir ki, bütün şagirdlərin sadə karandaşları olduğu kimi dururdu, onda ikini doğru götürə bilməzdik. Amma bəziləri olduğu kimi dururdursa, təbii ki, digər hissəsi də nə olmuş olacaq, kiçilmiş olacaq. Onun üçün iki mütləq doğrudur. Bəzi şagirdlərin sadə karandaşı yoxdur, deyir. Yuxarıda elə bir cümlə verməyib. Yuxarıda kiminsə sadə karandaşının olmadığı barədə cümlə verməyib. Ola bilər. Hansınsa sadə karandaşı olmaya bilər. Bu doğru ola bilər. Amma mütləq doğru deyirsə, biz mətindən o qənaətə gəlməliyik. Amma üçüncü şərti biz mətində görə bilmirik. Ona görə üç mütləq doğru deyil deyə mütləq doğru olan sadəcə 2 olmuş olacaq. Deməli, 67-ci sualın düzgün cavabı olacaq. B variant. 68-də. A. Klarnet. B. Bayan. C. Royal. D. Akordeon. E. Qarmon. Hər biri musiqi alətidir. Normalda 5 dənə musiqi aləti verilib. Əgər 5-i də eyni kateqoriyadırsa, deməli, biz biraz daha dərinə getməliyik. Məsəl üçün, baxırıq ki, klarnet nəfəsli musiqi alətidir, digər heç biri nəfəsli musiqi aləti deyil. Ona görə də burada artıq olan variantı götürürük. Nə formada? Klarneti nəfəsli musiqi aləti olduğu üçün. Deməli, 68-ci cavab olacaq A variantı.
69-da tərəf-tərəfə toplasaq. Tərəf-tərəfə toplasam, sol tərəfdə olacaq yumru, romb, üçbucaq, üçbucaq. Sağ tərəfdə olacaq yumru, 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 üçbucaq, üçbucaq, üçbucaq. Yumruları islah eləsəm, məsəl üçün, üçbucağı da, məsəl üçün, daha doğrusu, bura üçbucaq yazdım, bu romb olmalıdır. Yumruları islah eləsəm, romblardan da birini islah eləmiş olsam, qalacaq 2 dənə üçbucaq bərabərdir. 2 dənə yumru, 2 dənə romb, 2 dənə üçbucaq, 2 yumru, 2 romba bərabərdirsə, bir dənə üçbucağı tapmaq üçün sağ tərəfi də yarıya bölürük olur, yumru, romb. Bu qədər, başqa bir şey yox. Ona görə bu testin düzgün cavabı olacaq, C variantı. Yəni, bu tipli misallarda tərəzidə ya fiqurları tərəf-tərəfə topluyuruq, tərəzilərin gözlərini, ya çarpaz topluyuruq, ya əvəz edirik bu formada. Ya da ki, yerinə qiymət qoyuruq. Təbii ki, burada üç bucaqla rombun yerinə, üç bucağın yerinə, üç rombun yerinə iki qoysaq, cavab çıxacaq. Gəlin, bu üsuldu göstərəm. Məncə, bu daha rahat. Məsələn, üç bucağın yerinə üç qoysaq, bunun yerinə iki qoymuş olsaq. Məsələn, bunun yerinə iki qoysaq, bunun yerinə iki qoysaq. Yumruları islah eləsək, hələ ki, müvəqqət islah eləsək. İki, bir dənə iki, iki dənə yumruya bərabərsə, deməli, yumruların qiyməti hökmən nə olmuş olacaq? Bir olmuş olacaq. Üçbucağın yerinə 3 qoymuş olsam, baxıram variantda 2-2 ödəməd. Baxıram variantda 1 ödəməd. Amma C variantında rombun yerinə 2, yumrunun yerinə 1 qoysaq, həqiqətən də 3 ödəd. Yəni, yerinə qiymət qoymaq da sərf eləyə bilər. Təbii ki, bu sizin seçimdir. Burada misal həll eləmək üçün 3-4 dənə üsul var. Hansını istifadə edəcəyinizi təbii ki, imtihanda özünüz qərar verəsiniz. Situasiyadan asılı olaraq. 70-ci sual çox maraqlı bir sual tipidir. Normalda fiqurlarda fiqurların yer dəyişməsini biz bilirik. Amma iki cür yanaşma var burada. Əgər bu ikisində fiqurlar eynidirsə, eyni fiqurların necə yer dəyişdiyinə baxırıq. Ümid edirəm, dediyim aydın olur. Yəni, tutaq ki, burada da 6 bucaqlı versəydi, yuxarıda 6 bucaqlı necə yerini dəyişmişdirsə, aşağıda da 6 bucaqlı eyni formada yerini dəyişməlidir. Birinci yanaşmamız buydu. Amma bu tipli misalda, baxın bura, ikisində eyni fiqur yoxdur. Belə olanda biz fiqurların eyniliyinə yox, fiqurların mövqeylərinə baxırıq. Yəni, bu mövqeydə ki, hara gəlibdirsə, yenə bu mövqeydə ki, eyni yerə gəlməlidir. Bax, misalın məğzi budur. Bu misala iki cür yanaşırıq. Bir fiqurların eyniliyinə baxırıq, əgər eyni deyirlərsə, mövqeylərinə baxırıq. Yuxarıdakı fiqur, yuxarı sol küncdəki fiqur, aşağı sağ küncə gəlibdirsə, yuxarı sol küncdəki fiqur aşağı sağ küncə gəlməlidir. Yəni, ya belə, ya belə, ya belə, ya belə olmalıdır. Mən C variantını silmiş oluruq. Sonra baxıram, aşağı sol küncdəki fiqur yuxarı sağ küncə gəlibsə, deməli, buradakı smalik gəlməlidir yuxarı. Baxıram, hamısında var. Ondan sonra, hamısında var da, düzdür mü? Ondan sonra, bu hissədəki fiqur, bu hissəyə gəlibdirsə, mən də buradakı yumrunu bura gətirməliyim. Baxıram, D variantı getdir. Daha sonra buradakı fiqur, əgər bura gəlibsə, mən də buradakı fiquru gətirməliyim bura. Baxıram, hamısında var. Mən buradakı 6 bucaqlını bura gətirmişəmsə, buradakı 3 bucağı bura gətirməliyim. Baxıram, bunda yoxdur, B variantında və Y variantında var. Mən buradakı yumrunu bura gətirmişəmsə, buradakı 5 bucaqlını bura gətirməliyəm. Baxıram, ikisində də var. Mən buradakı 3 bucağı bu küncə gətirmişəmsə, buradakı ulduzu bu küncə gətirməliyəm. Baxıram, B variantında yoxdur, Y variantında var. Ən axırda bir dənəsi qaldı, onu da baxaq. Bu fiquru bura gətirmişəmsə, bu kvadratı da bura gətirməliyəm. Həqiqətən kvadrat da oradadsa, deməli, bütün fiqurların mövqeyi doğrudur. Məsələn, həlli budur. 70-ci sual düzgün cavabı olacaq, Y variantı. Aha, 71-ci suala. 71 də maraqlı test nümunəsidir. Burada 2012, 2013, 2014, 2015 və 2016-cı illərdə Bakı Dövlət Universitetində ilin nümunələri tələbələr seçilmişdir. Və aşağıdakı məlumatlar verilib. Kənan, Natiqdən bir sonraki il, Orxandan isə bir əvvəlki il seçilibdirsə, deməli, bunların üçü ardıcıl 3 ildə seçilib. Mahir 2013-də nümunəvi tələbə seçilibsə, Mahiri yazıram bura,
və birinci bəndə qayıdıram. Bayaq yazanmazdım bunları yuxarı. Amma indi yaza bilərəm. Bunlar üçü ardıcıldısa, artıq Mahiri bura yazdımsa, oğlanlardan hansınısa bura yazma ehtimalım yoxdur. Çünki ardıcıl gəlməsi üçün höçmən, natiqi yazmalıyam bura, Kənanı yazmalıyam bura, Orxanı yazmalıyam bura, bir dənə qaldı Lətif, Lətifi də məcburən yazmalıyam bura. Lətiflə Bahar, eyni ildə nümunəvi tələbə seçilibsə, Baharı yazıram bura. Orxandan Ceyran seçilibsə, Ceyranı yazıram bura. Dəfnə ilə Natiq seçilibsə, Dəfnəni yazıram bura. 13-15 hələçi bilmirik. Hər bir tələbə yalnız bir dəfə nümunəvi tələbə seçilib, hər il bir qız və bir oğlan tələbə seçilib nümunəvi. Aytac adlı tələbənin hansı il və kiminlə birlikdə ilin tələbə seçildiyini bilinməsi üçün aşağıdakıların hansının bilinməsi kifayət edər. Bu tipli misallarda bilin ki, bizə cavabı çıxartmaq üçün bilmədiyimiz bir şey deyilməlidir. Yəni, ya buradakı qızın adı deyilməlidir, ya buradakı qızın adı deyilməlidir. Yəni, bildiyimiz bir məlumatı, məsəl üçün, Mahirin 2013-də seçildiyini deyilməsi bizə lazım deyil, çünki onu onsuz da bilirik. Bizə bilmədiyimiz bir məlumat verilməlidir. Baxıram, hansı kifayət edərdir? Dəfni 2014-də seçildiyini bizə məlumat verilməsi ehtiyacımız yox, çünki onu onsuz da bilirik. Ceyran 2016-cı seçilib, bu da bizə lazım deyil, onsuz da bu məlumatı bilirik. Lətif 2013-də seçilib, onsuz da bu məlumatı bilirik. Elnurə Mahirlə eyni ildə seçilib, aha, bax bu bizə lazımdır, çünki Elnurə Mahirlə bir yerdə seçilibdirsə, Elnurəni 2013-ə yazan kimi artıq məcburən Aytacı da 2015-ə yazır. Bəli, bu ola bilər. Baharın 2012-ci seçilmək lazım deyil, çünki Baharın 2012-ci seçilmək barədə onsuz da məlumatımız var. Bu qədər. Deməli, bunu da sildiksə düzgün cavab olacaq nə? D variant bu şəkildə. Ümid edirəm, fikrimi tam çatdıra bildim. 72-ci sualda. Burada, əvvəlcə şifrələri tapaq. Bu hissəsi məncə çox da izah tələb edən bir şey deyil. Yəni, buradakı 5 dənə sözün 5 dənə qarşılığı verilir. Burada düzgün yerdən başlamaq lazım. Məsələn, Aydanın 1-ci və 4-cü hərfi eynidirsə, 1-ci və 4-cü şifrəsi eyni olan hansı var? Bu. Deməli, Aydanın şifrəsi budur. Aydanın şifrəsi 2, 8, 6, 2, 5-dir bu formada. Sonra, A-nın şifrəsi əgər 2-dirsə, Nurayda A-nın yerini 2 qoysaq, 4-cü yerdə 2 olan budur. 100% 5054328-i qoyuruq Nurayın qabağına. Sonra Y-nın şifrəsi 8 isə, deməli Yunisdə Y-nın yerini 8 qoysam, 8 ilə başlayan 84510-dur. Daha sonra U-nun şifrəsi 4-dürsə, Rəsulda U-nun yerinə 4 qoymuş olsam, 4 buradadır. Yazacağam 37049. Daha buna da bir dənəsi qaldı, 132-67. Bu hissəsi rahat. Üstünə də yaza bilərsiniz, oxlarına da göstərə bilərsiniz. Mən belə yazdım. Burada asan sözün şifrəsini tapırıq. A-nın şifrəsi 2-dir, S-nın şifrəsi 0-dir, A-nın şifrəsi 2-dir, N-nın şifrəsi 5-dir. 2025. Nəyin şifrəsi 2025-dir? Birinci bunu tapmaq lazımdır. Təbii ki, 45-in şifrəsi 2025-dir bu formada. Burada 45-in şifrəsini tapdıqsa, indi gedib 45-in nəyin şifrəsindir? 45-in kvadratını tapdıqsa, gedib 45-in nəyin şifrəsi olduğuna baxmaq lazımdır. Baxıram, 4 Nurayın U-sunun şifrəsidir, 5 isə Yunisin N-sunun şifrəsidir. Deməli, 45 U-nun şifrəsi olduğu üçün 70-də düzgün cavab olacaq U-n. U-n bu format. Testin düzgün cavab B variantı. 73-cü sualdır. 73 də maraqlı bir sualdır. Amma cavab rahat çıxmalıdır burada. Burada əvvəlcə bilməliyik ki, birinci bu hissəni qartlamışıq. Sonra bu hissəni qartlamışıq. Sonra bu hissəni qartlamışıq. Vərəqin qatlanıb kəsilməsində məsələ konkret. Vərəqin qatlanıb kəsilməsində qartlayırıq. Qartladığımızın əksinə geri açırıq. Həmişə belədir. Yəni, istənilən vərəqin qatlanıb kəsilməsi misalıdır. İstəyir rahat olsun, istəyir çətin. Axıra qədər qatlama əməliyyatını yerinə yetiririk, ən sonda qatladığımızın əksini açırıq. Bu misalda ilk olaraq yuxarı qatladığımız üçün, daha doğrusu son olaraq yuxarı qatladığımız üçün, ilk olaraq bu göstərdiyimiz səni aşağı açmalıyıq. Gəlin açaq. Bax, üç bucaq belədir. Bunu biz aşağı açmış olsaq, bunun burasındakı kəsik gəlib olacaq bu formada. Açdım olacaq bu şəkildə ortada kəsik. A-da elə bir kəsik var hələ ki. B-də var, S-də var, amma D ilə Y-nin ortasında kəsik yoxdur deyə hələ ki, D ilə Y-ni silə bilərik bu formada.
Daha sonra fikir verin. Daha sonra bu hissəni qartlamışdımsa, indi nə etməliyəm? Bu hissəni açmalıyam. Yəni bu hissəni bu formada sözüm. Gəlin açaq. Bu hissəni açmış olsam, bu kəsik gəlib düşəcək bura bu formada. Buradakı bu kəsik isə gəlib düşəcək təxminən bu formada. Daha sonra bu hissəni bura qartlamışdımsa, bu hissəni nə etməliyəm? Açmalıyam. Baxın, bu hissəni bu tərəfə qartlamışdımsa, buradakı hissəni nə etməliyəm? Bu tərəfə açmalıyam. Açanda bu kəsik gəlib düşəcək bura, buradakı kəsik gəlib düşəcək təxminən bu formada. Bu şəkildə. Hamısını bu formada köçürdüksə, aldığımız bu təsvir hansı variantı oxşuyur? Təbii ki, heç qıraq yerlərə baxmanıza ehtiyac yoxdur. Sadəcə aşağısında 3 dənə kəsik olan, onsuz da bir dənə A variantı var. Yəni, digər hissələrə heç baxmaya ehtiyac yoxdur. Sonra, 74-cü sual. 74-də A, bürokrat. B, demokrat. C, optimist. D, humanist. Y, liberal. Bürokrat, demokrat, humanist və liberal hamısı siyasi qollardan biridir. Yəni, siyasi qollara aid, amma optimist onlara aid bir termin deyil. Optimist digər onlardan tamamilə fərqlənir. 75-ci sualda deyir ki, birinci şəkil bir dənə kubun açılışıdır. Bu kubun 3 dənəsi yan-yana qoyulubsa, alınmış figurun bir üzündə 2-1-3 nöqtələr görünürsə, bir-birinə toxunan üzlərdir. Ümumi nöqtələrin cəmi ən çox neçə olar? Toxunan üzlər buradır, baxın. Burada qalan həm bunun üzü, həm bunun üzü. Burada qalan həm bunun üzü, həm bunun üzü. Bu qədər. Bunları topluyorum. İndi içinin yan tərəfini soruşursa, ikiyə birləşən ən böyük üzü tapırıq. İkiyə birləşən ən böyük 105-dir deyə, deməli, bunun sağ tərəfində ən yuxarı 5 qiymət qoya bilərəm. Birin, bir bu tərəfi, bir bu tərəfi. Bax, normal olaraq birin qarşı tərəflərini axtarıram. Birin 2 dənə üzü lazımdır mənə və 2 dənə üz arasında maksimum hansı ola bilər? 1 ilə 3 ola bilər, cəmi eləyir 4. 8 ilə 6 ilə 2 ola bilər, cəmi eləyir 8. 5 ilə 4 ola bilər, cəmi eləyir 9. Bizə ən çox lazımdır, deməm 5 ilə 4-ü götürürəm. Deməli, bunun sol tərəfinə tutaq ki, 5, sağ tərəfinə 4 götürə bilərəm. İndi 3-ün bu tərəfi lazımdır. 3-ə birləşən ən yekə ədəd lazımdır, ən yekə üz lazımdır mənə. O da olacaq nə? 6. Deməli, yenə təkrar edirəm. Baxın, bunun sağdakı bu üzünə mən əgər 5 yazsam, 2 yaza bilirəm, 2-ni. Bu üstə yazmıram, amma 5-i bu arada. Diqqətli olun. Sağ tərəfə, birləşən yeri yazıram. 5 yazdım. 1-in bu tərəfinə və bu tərəfinə ədəd yazmalıyam. Bu tərəfinə 5 yazıram, bu tərəfinə 4 yazıram. 3-ün də bu tərəfinə 6 yazmış olsam, birləşən üzlərin cəmi maksimum neçə olmuş olacaq? 20 olmuş olacaq bu formada. Ən çox dediyi üçün birləşən ən yekə üzlər götürürəm. Təbii ki, ən az qiymət demiş olsa, birləşən ən balcalarını götürməliyik. Baxaq 76-cü sualı. Bu sualda bizə 6 dənə qutab verib. Qutabın rəngi hal-hazırda, yəni taviyə qoyulmamış rəngi olsun bu formada. Düzdür mü? Bir üzü qızarmış qutabı mən qırmızı ilə işarələyəcəm. İki yüzü qızarmış qutabı mən qırmızı ilə işarə edəcəm. İndi diqqətlə baxın, nə göstərməyə çalışacağım. Normalda burada qutabı taviyə qoyanda onun bir yüzünü bişirmək üçün 4 dəqiqə vaxt sərf olunur. Mən bunu təh-təh-təh bişirə bilərəm. Bir qutabı qoyaram 4 dəqiqə, bir tərəfi 4 dəqiqə, bir tərəfi. Bir qutab 8 dəqiqə bişirsə, 6 qutab 48 dəqiqə bişir. Yəni maksimum 48 dəqiqə bişirəcək. Ondan başqa biz minimum soruşduğu üçün daha qısa vaxtda bitişik bişirməli. Təbiblər bəziləri belə deyir. Deyir ki, 4 dənə qutabı qoyaram, bir üzü 4 dəqiqə bişər, çevirərəm, digər üzü 4 dəqiqə bişər, daha sonra bu 4 dənə qutabı götürüb, bayaq istifadə eləmədiyim 2 dənə qutabı qoyaram, bir üzü 4 dəqiqə bişər, digər üzü 4 dəqiqə bişər. Mən 16 dəqiqə bütün qutabları bişirərəm. Bu tamamilə düzgündür, 16 dəqiqə bişirmək olar. Amma 16-dan daha az vaxtda da bişirmək mümkündür. Biz onu axtarmalıyıq. Birincisi, taviyə 4 dənəsini qoydum. Düzdür mü? 4 dəqiqə sonra tavada vəziyyət belə olmuş olacaq. 4-ünün də bir tərəfi qızarmış olacaq. Həmin bu anda mən 2 dənə qızarmış olanı götürüb qırağa qoyuram.
Bunun əvəzinə bayaq qoymadığım heç bir üzü qızarmayanlar, yəni yeni qutabları qoyuram. Fikir verin nə baş verəcək. Daha sonra 4 dəqiqə ötəndən sonra, 4 dəqiqə ötəndən sonra yeni qoyduğum 2 dənə qutab uje qızarmış olacaq bir üzü. Digər 2 dənəsi isə tam qızarmış olacaq. Deməli mən tam qızartdıqlarımı artıq qırağa qoydum. Ondan sonra bu tam qızartdıqlarımı qırağa qoyub bayaq kənara qoyduğum bir üzü qızarmışları qoyuram bura. Artıq tavada 8 dəqiqə ötüb və artıq tavada 4 dənə qutab var və 4-ünün də bir üzü qızarıb. Daha 4 dəqiqə sonra tavadakı 4 dənə qutabın hər iki üzü qızarmış olacaq və bunları da götürüb qırağa qoymuş olsam, 6 dənə qutabı tam qızartmış olacam. Deməli, minimum 12 dəqiqəyə mən bu qutabların hamısını qızarda bilərəm. Məsələ bundan ibarət. Bir də üstdən keçirəm. Əvvəl 4 qutabı qoyuram. 4 dəqiqə sonra davucu 4-ünü çevirmirəm. Bir üzü qızarmış olanları hələ ki qırağa qoyuram, hələ ki qırağa qoyuram. Onun əvəzinə yeni qutablar əlavə edirəm. Daha sonra 4 dəqiqə ötəndən sonra bayaq bir üzü qızaranların artıq 2 üzü qızarmış olur. Bunun isə bir üzü qızarmış olur. Daha 2 üzü qızaranları qırağa qoyuram. Bunlar tam bişib. Təzədən bayaq qırağa qoyduğum içəri qoyanda bu 4 dənə qutab 4 dəqiqə sonra tam bişmiş olur. 2 dənə bayaq, 4 dənə də indi qutab bişəndən sonra 12 dəqiqəyə məsələ tamamlanmış olur bu format. Ona görə də 16-nı tapan kimi yazmayın. Minimum deyirsə, burada şübhə eləməlisiniz. Məsələn, 20 tapsam daha aşağısını, 16 tapsam daha aşağısını axtarmalıyıq. Amma 12-dən daha aşağısı yoxdur deyə 12-ni minimum qeyd eləməliyik. 76-nın düzgün cavabı olacaq B variantı. 77-ci sualdır. Bu, rahat bir misaldır. Sadəcə, bu misalda figuru qarşı tərəfə simmetriyasını alırıq. Yəni, bu figur belədirsə, bunun qarşı tərəfə simmetriyasını alırıq, amma figurun özünü, yəni böyük figuru. İçərdəki figuru yerini dəyişmədən rəngini dəyişirik. Bu figuru da sadəcə bu figurun qarşı tərəfinə simmetriyasını alırıq, amma balaca figurun yerini dəyişmədən sadəcə rəngini dəyişirik. Deməli, düzgün cavab olacaq bu formada. Bu da hansı variantda verilib? A variantında verilib. 78-ci suala baxaq. 78 də maraqlı sualdır. Burada birinci xəttlərə baxaq. Şaquli xətt, üfiqi xətt. Şaquli xətt deməli yuxarıda üfiqi xətt olmalı. Üfiqi olmayanlar silin. Bu getdi, bu getdi. Sonra dairələrə baxaq. Baxın, bir dənə dairə var. Bu sola baxıram bu arada. 2 dənə var, 3 dənə var. Deməli bu solda 4 dənə olmalıdır. Ağdır, rəngi dəyişib qar olub. Rəngi dəyişib ağ olub. Deməli rəngi dəyişib 4 dənə qar olmalı. 4 dənə qara olmayanlar silin. Burada qara yox, ağ verib. Burada 4 dənə yox, 5 dənə verib. Deməli, düzgün cavab olacaq. Y variantı. 78-ci düzgün cavabı Y. İşçi hələ tam işi öyrənmədən, tam yetişmədən, təcrübəsiz olursa, meyvə də tam yetişmədən hələ çal olmuş olur. İşçi təcrübəsiz isə meyvə də çal olmuş olur. İşçi təcrübəli olanda meyvə də özü dəymiş olur. Yəni, bu formada. Yəni, analogiyanı bu formada qurmaq lazımdır. 80-ci suala baxırıq. 80-də deyir ki, A, B, S, D avtomobillər soldan sağa nömrələnmiş 1, 2, 3, 4 nömrəli dayanacaqları dayanıb. A və B avtomobilləri yanaşıdır. Yəni, ya A, B kimi, ya da B, A kimi. S avtomobili B ilə D-nin arasındadır. Əgər B buradadırsa, S, D ilə B-nin arasındadırsa, S-ni belə yazmalıyam. Əgər B buradadırsa, S, B ilə D-nin arasındadırsa, bunları belə yazmalıyam. S neçənci yerdə dayana bilər? Deməli, bu versiyada A, B, S, D kimi yerləşdirə bilərəm ya da D, S, B, A kimi yerləşdirə bilərəm. Belə dayananda S ya ikinci ya üçüncü yerdə dayanır. Deməli, 83 sualda düzgün cavab olacaq. B variantı. 81-ci sualda. 81-də. Baxırıq. 81-də. Normalda variant çıxmaqla həll eləmiyorlar, amma bu figuru bunun üzərinə köçürüb, sonra da bu figuru bunun üzərinə köçürmək də mümkündür. Gəlin, baxaq. Əvvəlcə bu figurda olub, bunda olmayan xəttlər köçürək. Nöqtədən sağa doğru xətt var. Bu xətt nöqtədən yuxarı doğru olan xətt yoxdur. Nöqtədən aşağı doğru olan xətt var. Nöqtədən sağa doğru olan xətt var. Bu yuxarı doğru olan xətt yoxdur. Bu yuxarıdakı xətt yoxdur.
Bu xətt yoxdur, bu xətt var. Bu ilə işimiz bitdi. Bu ilə işimiz bitəndən sonra, bunda olub bunda olmayan köçürürük. Nöqtədən sola doğru xətt yoxdur. Bu xətt var, bu xətt yoxdur, bu xətt var, nöqtədən yuxarı doğru xətt yoxdur, bu xətt yoxdur. Baxın, olmayanları köçürdüm. Bu qırmızı rəngdə olan variant testin düzgün cavabıdır. Baxıram, A variantı oxşuyur. B variantında bunun burasında qırmızı var, B-də yoxdur, silirəm. C variantı bunun burasında xətt var, bunun burasında yoxdur, silirəm. D variantında bu hissə yoxdur, silirəm. E variantında bu hissə yoxdur, silirəm. Amma A variantında hər şey var deyə testin düzgün cavabı olacaq. A variant formatı. 82-də A ring, B stadion, D kort, E tatami. Ringdə, məsəl üçün, ring boksun oynandığı, belə deyim, meydandır, belə deyək də, stadion futbolun, tatami güləşin və ya cüdonun, kortdakı tenisin. Hamısı bir yerdir, oyunun keçirildiyi yer. Amma şahmat oyunun adıdır. Ona görə 82-də artıq olan variant olacaq, C variant. Sonra 83-cü suala baxaq. 83-də rahat sualdır. Kəsiklərdə biz qeyd eləməliyik ki, həmişə, vərəqi bu istiqamətdə qartlayırıq. Sonra bu istiqamətdə qartlayırıqsa, həmişə qartladığımız nəticəsini açmalıyıq. Və bir şeydə diqqət eləmək lazımdır ki, bu tip bir kəsiklərdə biz variantlarda vərəqin harasının kəsildiyinə baxmalıyıq. Vərəqin sağ tərəfi kəsilir və sağ tərəfi belə kəsilməyən, belə təsvir olmayan bütün variantları silməliyəm. A variantına baxıram, düzdür, belə kəsilir. B variantına baxıram, bu kəsik yeri sağa baxmalıyıq, bu kəsik yeri yuxarı baxdı, mən B səhvdir. C-yə baxıram, bu figur üfiq olmadı, bu da şaqil verib, səhvdir. D-yə baxıram, hələ ki oxşuyur, Y-yə baxıram, bunun kəsik yeri sağa baxmadı, aşağı baxıb səhvdir. Qaldıq A ilə D arasında. İki variant arasında qaldıqsa, hər hansı bir yerdə simmetrik olmayan hissəni axtarırıq. İlla ki, gözümüzə dəyəcək. Məsəl üçün, burada birbaşa gözümüzə dəyir ki, bu dairə ilə bu üçbucaq bir-birinə simmetrik ola bilməz. Deməli, bu simmetriyanı pozursa, A-nı silirəm, 83-ün də düzgün cavab olacaq, D variantı. Sonra, 84-cü suala baxırıq. Bu da rahat bir sualdır. 84-də, bütöv dairəvi qrafik 360 dərəcədirsə, alış qiyməti 120 olanda satış qiyməti 240 dərəcə olur ki, 360-a tamamlansın. Əgər alış qiyməti 200 manatdırsa, satış alışdan 2 dəfə daha çox olduğu üçün qiyməti də 2 dəfə daha artıq olmuş olacaq. Deməli, alış qiyməti 200 manat olan malın satış qiyməti 400 olmuş olacaq, testində düzgün cavab olacaq, C variant. Ən pis halda belə yaza bilərsiniz. 120 dərəcəsi 200 olan bir malın 240 dərəcəsi neçədir? Düzdür, 2 dəfə artıbsa, bu da 2 dəfə artacaq, o başqa. Yəni, bunu tuta bilməsiniz imtihanda, məcburən 120x bərabərdir 48 min yazmalısınız, oradan da böləndə x bərabər 400-ü çıxartmalısınız. Ən pis halda belə yazmalısınız, amma tutsanız, təbii ki, şifahi belə həll edə bilərsiniz bu misalı. 85-də fikir versəz, hər figurdan 3 dənədir, amma sayardır. Bir dənə yumru verib, 2 dənə yumru verib, 3 dənə yumru verib. Yəni, hamısı yumrudur, amma bir dəfə 1 dənə verib, bir dəfə 2 dənə verib, bir dəfə 3 dənə verib. Bir dənə verilən romb var, 2 dənə verilən var, 3 dənə verilən var. Bir dənə düz bucaqlı var, 2 dənə var, deməli, mənə lazım olan 3 dənə düz bucaqlı. Bu da hansı variantdadır? D variantında. Deməli, 85-ci sualın düzgün cavabı olacaq, D variant. Sonra, 86-cı suala baxaq. 86. Çaynikdən çay süzürəm stəkana, çay da nədir? İşçidir. Qələmlə mürəkkəbə nəsə süzə, mürəkkəbi süzə bilmərəm nəyinsə içinə. Göldən tavan olmaz, qatardan vaqon olmaz, bu da olmaz. Amma yəni, bunlarda yuxarıdakı uyğunluq tutmaq olunur. Ona görə digərlərini silirik. Amma baxın, çaynikdə çay olursa, tavada kotlet olur. Çay stəkanda içirsənsə, kotleti boş qapda yiyirsən. Çay işçinin bir növüdürsə, kotletdə yeməyin bir növüdür. Bütün uyğunluqlar həm sırası, həm analogiyası uyğun olduğu üçün 86-cı sualın düzgün cavabı olacaq, Y variant. 87-ci sualda 1, 2, 3, 4 rəqəmlərindən istifadə edib 2 rəqəmli ədəd düzəltməliyəm. Düzdürmü? Bu, istənilən 2 rəqəmli ədəd,
Bu istənilən iki rəqəmlə ədəd olacaq. Bu isə belə yazılmalı oldu. Tutaq ki. Bu isə olsun 20-dən böyük iki rəqəmlədir. Deyir ki, 1, 2, 3, 4 rəqəmlər istifadə yazıla bilən bütün iki rəqəmlədir. Baxın, şərt məhdudiyyət deməkdir. Bu misalda sizə demir rəqəmləri müxtəlif olsun. Ona görə də 1, 2, 3, 4 rəqəmlərinin hər birini onluğa da qoya bilirsən, hər birini təhliyə də qoya bilirsən. Deməli, 16 dənə fərqli iki rəqəmlə də düzəltmək olar. Amma 20-dən böyük olsun deyirsə, artıq bunun onluğuna bir qoya bilməzsiniz. Təbii ki, bunun onluğuna 2, 3 və ya 4-dən birini qoymalısınız ki, 20-dən böyük eləsin. Yəni, bunun onluğuna 3 fərqli formada, təhliyinə isə 4 fərqli formada qiymət verirsiniz. Deməli, 20-dən böyük olanlarda nədir? 12-dir. Bu qədər, başqa bir şey yoxdur. Bizdən 20-dən böyük olma ehtimalını soruşursa, biz burada təbii ki, ehtimalın tərifini bilməliyik. Ehtimal nə idi? Ehtimal əlverişli halların mümkün halların nisbəti idi. İndi burada 20-dən böyük olmasını istəyirsə, 20-dən böyük olan hallar, yəni əlverişli hallar 12 dənədir, ümumi mümkün hallar 16 dənədir. Bunu da 4-ə bölmüş olsam, ehtimal olacaq 4-də 3. Deməli, testində düzgün cavab olacaq 87-ci sualda B variantı. Bu qədər, başqa bir şey yoxdur. Sonra 88-ci suala baxaq. 88-də simmetriya var. Fikir versəz, burada belə bir dənə xətt qoysaq, xəttin sol tərəfindəki hər bir şey sağdan simmetrikdir. Bax, bunun solu sağına simmetrikdir. Buralar simmetrikdir, buralar simmetrikdir, buralar simmetrikdir, bura simmetrikdir, bu simmetrikdir, bu simmetrikdir. Deməli, mən sual işarəsinin yerinə bunun simmetriyasını axtarmalıyam. Solda romb varsa, bunun rombu sağda olmalıdır. Xətt belədirsə, xətt belə olmalıdır. Təxminən belə bir dənə figurlar da var. Təbii ki, romba görə B ilə D arasında qalarsınız. Xətt belədirsə, xətt belə olmalıdır. Ona görə D-ni silirəm, qalır 88-də B variantı bu format. Sadəcə burada simmetriyadır. Amma normalda təbii ki, ilk ağlımıza gələn üsul bu olmaya bilər. Çünki bu tipli misallarda biz ilk olaraq bu formada baxmağa çalışırıq. Bu ikisindən yuxarıdakını, bu ikisindən yuxarıdakını. Yenə belə baxın misallara. İlk olaraq belə baxın. Cavab çıxmasa, amma başqa bu formada üsulları da yoxlamaq lazımdır. 89-da deyir ki, şəkildə divanın natamam forması verilib. Uzunluğu 10, hündürlüyü 4 metr olan divar tamamlamaq üçün 10 vur 20 vur 30 ölçüsündə kərpiçdən istifadə olunur. 10 vur 20 vur 30. Tutaq ki, bunun eni 10-dur, uzunluğu 20-dir, hündürlüyü 30-dur. Bu kubdan istifadə edib, bunun natamam hissəsini hörmək lazımdır. Bax, burasını. Burasını hörmək lazımdır. Buradan bura qədər 1-dir. Buradan bura qədər 2-dir, buradan bura qədər 3-dir. Təbii ki, buradan bura qədər də 1 olacaq, buradan bura qədər də 2 olacaq, buradan bura qədər də 3 olacaq. Mən niyə bunu yazıram? Çünki biz buraların uzunluqlarını tapmalıyıq ki, sahələrini də tapaq. 1 bura, 1 buradırsa, ümumi 10 olduğu üçün bunun uzunluğu olacaq 8. 8-dən 1, 2 çıxsam, bunun uzunluğu olacaq 6. 6-dan 1, 2 çıxsam, bunun uzunluğu olacaq 4. Onsuz da hər tərəfdə 1 olduğu üçün mən bu düzbucaqların sahəsini tapa bilərəm. 8-i 1-ə vuranda bu düzbucaqlı olacaq sahəsi 8. 4-ü 1-ə vuranda bunun sahəsi olacaq 4. 1-i, daha doğrusu bunun sahəsi olacaq 4. 6-nı 1-ə vuranda bunun sahəsi olacaq 6. 8, 6, 4. Ümumi artıq bu ortadakı natamam hissəsinin 18 kvadrat metr olduğunu tapdıq. Məsələ bundan ibarət. Amma burada bizə kvadrat metr yox, kvadrat santimetr lazımdır deyə. Biz 18 kvadrat metri çeviririk, 18 kvadrat santimetrə yazırıq. 1 metr 100 santimetr olduğu üçün, 1 metr 100 santimetr olduğu üçün, kvadrat metri çevirəndə yanına 2 dənə 0 yox, yanına 4 dənə 0 yazırıq. Yəni, natamam hissənin sahəsi 180 min kvadrat santimetrdir. İndi əsas məsələ burada başlayır. Mən buranı hörmək istəyirəmsə, kubiki, bu kubiki, belə uzunluğa da qoya bilərəm, yəni tutduğu hissə 10-30-da ola bilər misal üçün, eninə də qoya bilərəm, tutduğu hissə 10-20-də ola bilər, tutduğu hissə 20-30-da ola bilər. Yəni bunun burada tutduğu bir dənə üz, bunun bu üzün sahəsinə də bərabər ola bilər,
Bu üzünün sahəsində də bərabər ola bilər, bu üzünün sahəsində də. İndi məntiqlə fikirləşsək, kərpiçlərdən ən az istifadə eləməliyəmsə, yəni minimum kərpiçdən istifadə eləməliyəmsə, daha böyük sahəyə malik olan üzdən, üz tərəfdən qoymalıyam. Yəni 20-ni 30-a vuranda sahəsi 600 kvadrat santimetrə bərabər olan üzdən istifadə eləməliyəm bu formada. Yəni məntiqlə desək, bir dənə kərpiç qoyanda mən artıq 600 kub santimetr hissəni tuturamsa, hörürəmsə, neçə dənə kub qoysam, 180 min kvadrat santimetr hissəni hörmüş olaram. Bunu da çarpaz vursam, 600x bərabər 180 mindirsə, x də bərabər olacaq nəyə? 300-ə. Deməli, testində düzgün cavab olacaq nə? D variant bu formada. 89-un cavabı bu formadadır. Amma daha yaxşı başa düşün deyə, ən çoxu soruşsa necə hesab verdik? Ən çoxu soruşsa, ən balaca sahəni tapırdıq. Yəni, baxın bunu. Bu balaca üzü 200 kvadrat santimetr tutur. Ona görə də balaca-balaca hörürəm, balaca-balaca yerlər hörürəm və bir kərpiç qoyanda bu səfər 200 kvadrat santimetr hissəni tutsam, neçə kərpiç qoysam, bütün sahəni hörmüş olaram deyə bir tənlik qurmuş olsam, deməli, maksimumda 900-dən kərpiçdən istifadə edə bilərəm. Hətta kərpiçin bu tərəfini istifadə edə bilərəm. Bəlkə bu yanını qoysam, bir kərpiçlə 300 kvadrat santimetr hissəni hörürəm. Onu da bir kərpiçlə 300 kvadrat santimetr hissəni hörürəmsə, neçə kərpiçlə bütün natamam hissəni hörürəm tipli sual qoysam, x də olacaq nə? 600 dənə kərpiç. Yəni, hamısı doğrudur. Amma məndən ən azı istəyirsə, biz təbii ki, burada ən az olanı, yəni 300-ü götürməliyik. Sonra 90-cı suala baxırıq. 90-cı sualda fikir verin. Burada bizə 6 dənə hissə lazım olacaq. Fikir verin. Bu hissədə 2 qara bir ağ varsa, çox olanı yazın, qaranı yazın. Əgər 3 dənə eyni fiqur varsa, həmin hissə yoxa çıxıb. Əgər 3 dənə qara varsa, həmin hissə yoxa çıxıb. 2 dənə ağ, 1 dənə qara varsa, sayı çox olanı yazmışam. 2 dənə ağ, 1 dənə qara varsa, sayı çox olanı yazmışam. 2 dənə qara, 1 dənə ağ varsa, sayı çox olanı yazmışam. Bitdi. Deməli, qara üstəcəl ağ olanda qara verir. Ağ üstəcəl qara olanda ağ verir. 3 dənə qara olanda və ya 3 dənə ağ olanda həmin hissə yoxa çıxır. Baxın, ağ, qara, ağ. 2 dənə ağ, 1 dənə qara deyə bura ağ qoyacağım. Ağ olan yerə nöqtə qoyacağım. 3 dənə qara varsa həmin hissə yoxa çıxır. 3 dənə qara varsa həmin hissə yoxa çıxır. 2 ağ bir qara varsa həmin hissə ağdır. 2 qara bir ağ varsa həmin hissə qaradır. 3 dənə ağ varsa həmin hissə yoxa çıxır. Deməli mənə lazımdır ağ, ağ, qara. O da hardadır? Ağ, ağ, qara B variantındadır. 90-cı sualda düzgün cavab olacaq B variantı. 91-ci suala baxaq. Bu sualda deyir ki, mağazada torbalarda müxtəlif sayda toplar var. Bəzi torbalardakı topların rəngi sarı, bəzilərinin rəngi qırmızıdır. Sadəcə bir dənə torbanı satandan sonra yerdə qalan sarıların sayı qırmızılarla iki dəfə çox olursa, yerdə qalan qırmızıların sayı x olsa, sarıların sayı 2x olmalı. Bizim burada başa düşməli olduğumuz əsas məsələ, bir dənə torba satandan sonra qalan torbadakı topların sayı 3-ə bölünməlidir. Çünki 2x-dən x-i toplanır 3x eləyir və 3x qalan toplara bərabərdir. Deməli, qalan topların sayı 3-ə bölünməlidir. Və başqa bir qayda var, onu da izah edəndə başa düşəcəksiniz. Baxın, tutaq ki, 5 top olan torbanı satsam yerdə qalır 29, 52, 66, 78, 84. 84 dənə top qalır. A variantında 84 dənə top var. Bu ödəyir bura qədər. Yəni, sarı və qırmızıya ayırsaq. 3x 84-dürsə, x olacaq 28, 2x olacaq 56. Bura qədər sıxıntı yoxdur. Problem oradadır ki, biz yerdə qalan torbalardan 28 dənəlik və 50 dənəlik səbətlər, torbalar düzəldə bilmirik. Misal üçün, 14 dənə 12-ni topladım 26, yerdə qalan 2 dənəni qıraqdan götürüb qoya bilmirəm. 28 tamamlanmır. Və ya 23 dənə 6-ni topladım, bu səfər 29 oldu, 28 ötdü. Yəni, heç bir formada 28 və 56 düzəldə bilmirik deyə A variantını məcburən səhv götürməliyik. B variantına əsasən, 6 top olan torbanı satsaq,
29, 52, 66, 78, 83. 83 dənə top olur. 83 3-ə bölünmədiyi üçün B variantında silirəm. İndi C variantını yoxlasaq, 12 dənə top olanı satsaq, 29, 52, 66, 72, 77 dənə top elədi. 3-ə bölünmür deyə C variantında silirəm. D variantını yoxlasaq, 14 top olanı satsam, 29, 52, 64, 70, eləyir 75. Bu da ödədi. 75 isə 3x75 olanda qırmızıların sayı 25, sarıların sayı 50 olur. Amma bayaq dediyim kimi, burada yenə də biz 25 və 50 dənəlik düzəldə bilmirik deyə torbalar. Məsəl üçün, 12, 6 və 5-i toplasam eləcək 23. Bax, 25-ə çatmadı. Və ya ümumiyyətlə, başqa hər hansı formada 25-i düzəldə bilmirik deyə D variantında məcburən səhv götürməliyik. İndi, baxaq sonuncu Y variantına. 29 top olan torbanı satsam, 23, 37, 49, 55, bu da 5, elə də 60. 3x60-dırsa, qırmızıların sayı 20, sarıların sayı 40 olmalıdır. Görə 20 dənə topdan ibarət torba düzəldə bilirəmmi? 6 və 14 dənə topu qoysam, eləyir qırmızılar. 5-i, 12-ni və 23-ü toplasam, eləyir sarılar. Deməli, 60 da düzdür, sarı və qırmızını da düzəldə bilirəmsə, deməli 29 dənə top olan torbanı satmaq lazımdır. 91 də düzdür cavab olacaq, Y variant. Sonra, baxaq 92-ci sualı. 92-ci sualda 5 nəfər 5 rayona gediblər. Baxın, bu cədvəni quraq. Yazıram ki, Əli, Muxtar, Kənan, Ülviyə, Nuridə. Bunlar K, L, M, N, P şəhərlərinə gediblər. Ülviyə təyyarə ilə gedib. Ülviyənin qabağına yazıram, təyyarə. Əli cəmi ilə gedib. Əlinin qabağına yazıram, cəmi. Elə avtobusla gedilmişdir. Elin qabağına üstünə yazıram, avtobus. Düzdür mü? M avtomobillə gedib. M-i yuxarısına yazıram, avtomobil. Ondan sonra, əgər elə avtobusdan gedilibsə, bu Əli ilə Ülviyə ola bilməz. Çünki bunlar avtobus yox, cəmi və təyyarədən istifadə ediblər. M-ə avtomobillə gediblərsə, bu Əli ilə Ülviyə ola bilməz. Çünki bunlar cəmi və təyyarədən gediblər. P-yə qatarla gedən xanımdır deyirsə, P-yə qatarla gedilibdirsə, bu Əli ilə Ülviyə ola bilməz. Çünki bunlar qatardan yox, cəmi və təyyarədən istifadə ediblər. P-yə gedən Muxtar ola bilməz. Çünki P-yə gedən qadındır. P-yə gedən Kənan ola bilməz. Çünki P-yə gedən qadındır. Deməli, P-yə gedən olmuş olacaq Nuridə. Bunu da dəqiq tapdıq. Bura qədər yazırıq. Bundan sonra bəzən tələbələr cədvəldə heç nə qeyd eləməyib gedib tapmağa çalışır. Amma burada bir şey qeyd eləmək lazımdır. K ilə N-ə ancaq Əli ilə Ülviyədən biri gedə bilər. Çünki, tutaq ki, mən bunun əksini göstərim. Baxın, çaşmində fərqli nəqdə göstərim. Tutaq ki, K-ya Muxtarı yazsam, görün nə baş verir. Misal üçün, K-ya Muxtarı yazsaq, görün nə baş vermiş olacaq. K-ya Muxtarı yazmış olsam, artıq Əli də, Ülviyə də məcburən hər ikisini nə yazmalıyam? Enə yazmalıyam. Və ya Enə Muxtar yazsam və ya Kənanı yazsam, yenə də Əli və Ülviyəni eyni bir şəhərə göndərməliyəm. Ona görə də biz bu qaydaya əsasən deməliyik ki, K və Enə Əli və Ülviyədən başqa heç kəs gedə bilməz. K və Enə Muxtarla Kənanla gedə bilməz, Muxtarla Kənanla gedə bilməz. Bitdi. Daha bilmirəm, Əli K-ya, Ülviyə Enə mi gedib, yoxsa Əli Enə, Ülviyə K-ya mı gedib? Biz bunu dəqiq deyə bilmərik. Bizə deyir, Kənan hansı şəhərə getmiş olar? Kənan El şəhərinə də getmiş ola bilər, M şəhərinə də getmiş ola bilər. Ona görə də 92-ci sualın düzgün cavabı olacaq. C variant. 93-cü suala baxaq. 93-də. Yenə bir simmetriya sualdır. Baxın, buradan bir dənə belə xətt qoysam.
Birincisi birincisine, ikincisi ikincisine, ortadaşı ortadaşına, kənardaşı kənardaşına. Kənardaşı kənardaşınadırsa, bu ikisi birbirine simmetrik olmalıdır. Baxıram, bunlar simmetrik deyil, silirəm. Bunlar simmetrik deyil, silirəm. Bunlar simmetrikdir, saxlayıram. Bunlar simmetrik deyil, silirəm. Bunlar simmetrikdir, saxlayıram. Ondan sonra kənarlar kənarlara, ortada ortaya simmetrikdir. Bunun simmetriyası olacaq belə. Bunun simmetriyası belədirsə, bu təbii ki, C variantında yox, Y variantı. Bu önce 93-ün düzgün cavabı olacaq, Y variantı. 94-cü suala baxırıq. Burada sadəcə diqqətli olmaq lazımdır. Yəni burada hər hansı bir xüsusi qayda yoxdur. Sadəcə şərti diqqətlə oxumaq lazımdır və müvafiq yerləri nöqtə qoyaraq qeydlərimizi yazmalıyıq. Deyir S hərfindən sağdakı ikinci hərflə. S hərfindən sağdakı ikinci hərf Y-dir. H hərfindən soldakı ilk hərflə. H hərfindən soldakı ilk hərf budur. Deyir ki S-dən sağdakı ikinci hərflə. H-dan soldakı ilk hərfin arasındakı hərfdən solda ikinci hərfi tapın. Düzgün cavab olacaq D. Yəni S variantı. Bu qədər. Başqa bir şey yoxdur. Bir də təkrarlayıram. S-dən sağda ikinci hərf. Yəni Y ilə. H-dan soldakı birinci hərf. Yəni C-nin arasındakı hərfdən. Yəni F-dən soldakı ikinci hərfi soruşur. F-dən soldakı birinci hərf Y-dir. İkinci hərf D-dirsə, deməli, mənə də D lazım. Düzgün cavab olacaq C variantı. 95-də. A ilə B-nin hasili 28-dir. A ilə C-nin hasili 36-dır. B ilə C-nin hasili 63-dür. Normalda fərqli qaydalar da ola bilər. Yəni, mən bunu tərəf-tərəfə vuraram. B, C-nin yerinə 63 qoyuram, yenə hesablayaram. Və yaxud tərəf-tərəfə bölə də bilərəm. Və yaxud əvəz eləyə də bilərəm. Amma bu tipli misallarda onların hamısı artıq vaxt ikisidir. Əgər sağ tərəfdə konkret ədədlər verilibsə, burada ən yaxşı üsul yerinə qiymət qoymaqdır. Məsəl üçün, burada hər ikisində A var. Deməli, 28 ilə 36-nın hər ikisinin ortaq bölənini axtarmalıyam. Hər ikisinin ortaq bölənini 2 də ola bilər, 4 də ola bilər. Amma biz bu misallarda ilk olaraq ən böyüyündən, əbobdan yerinə qoymağa başlamalıyıq. 28 ilə 36-nın ən böyük ortaq böləni hələ ki 4-dür, 4 qoyuram. 4-ü nəyə vurandı 28-yə, 7-yə? 4-ü nəyə vurandı 36-yə, 9-u? Amma tələsməmək lazımdır. Götürüb birbaşa cavabları yazmamaq lazımdır. Sonuncuda da ödəyirsə düzgündür. B-nin yerinə 7, C-nin yerinə 9 qoyursam ödəyirsə, deməli hər şey qaydasındadır. B-nin yerinə 7, C-nin yerinə 9, A-nın yerinə 4 qoysam, 16-nı 4-ə böləndə eləyir. Nə? 4. 95-ci sualın düzgün cavabı olacaq A variantı. Baxaq 96-cı suala. 96-da deyir ki, bəzi K-lar M-dir, bəzi K-lar M-dir, bəzi M-lər K-dır. Bu nə deməkdir? Tutaq ki, bu K diaqramı olsun, bu da M diaqramı olsun. Baxın, bu K olsun, bu da M. Bəzi K-lar M-dir, bəzi M-lər K-dır dediyi hissə buradır. Bu hissə, yəni kəsişir bunlar. Bəzi K-lar L-dir, yəni K ilə L-in ortaq hissəsi var. Bəzi M-lər L-dir, yəni M-lən L-in də ortaq hissəsi var. Deməli, buradan da bir dənə belə diaqram qoyacam və bu da olacaq nə? L. P M deyil. Deməli, P diaqramını harasa bir yerə qoymalıyam, amma əsas o ki, M-lən kəsişməməlidir. Bütün P-lər K-dır, yəni P-ni tamamilə K-nın içərisinə qoymalıyam. Hətta bəzi P-lər L-dirsə, deməli, P-nin bir hissəsi ilə də L-i kəsişdirməliyim. Həqiqətən, son üç cümləyə baxın. PM deyil, həqiqətən PM-lə kəsişməyib. Bütün P-lər K-dır. Həqiqətən bütün P-lər K-ların içərisindədir. Bəzi P-lər L-dirsə, həqiqətən də bəzi P-lər L-dir. Bu qədər. Heç bir N M deyil. Bax, bu cümləyə xüsusi diqqət edin. Çünki burada sadə bir dənə şərt qoyur. Heç bir N M deyil. Yəni, səndən bir dənə tələbi var ki, N M-in içərisində olmaz. İstəyirsən N-i götür kənara yaz. İstəyirsən N-i götür bura yaz. İstəyirsən N-i bura yaz, istəyirsən N-i bura yaz, istəyirsən harisən yaz. Əsas o ki, M-lə kəsişməz. Ha, neçəsi mütləq səhvdir? Bütün N-lər P deyil. Həqiqətən N-i bura qoysam, bütün N-lər həqiqətən də P deyil. Deməli, bu mütləq səhv deyil, doğru ola bilər. Bütün N-lər P-dir. Bax, N-i bura qoysam, həqiqətən bütün N-lər P olur. Deməli, bu da doğru ola bilər. Bütün K-lar N-dir. Hə, bu tamamilə yanlışdır. Bütün K-lar N ola bilməz. Çünki bütün K-ların N olması üçün gərək N diaqramını K-nın ətrafına yazım. Belə olan halda K-ya aid olan bu hissə N-ə də aid olduğu üçün avtomatik N-də
M-ə də aid hissə olmuş olacaq. Amma bizə deyir ki, N-M-lə çatışmamalı. Deməli, 3 mütləq səhvdir. 3-ü sildik. Sonra 4-ə baxırıq. Bütün P-lər N-dir. Bütün P-lər N ola bilər. Çünki N-i mən P-nin ətrafına yaza bilərəm. Çünki belə yazanda, daha doğrusu N-i P-nin ətrafına yaza bilərəm. Belə yazanda N, M-dən ortaq olan hissəsi olmaya bilər. Mümkündür belə bir şey. Yəni, N-i P-nin ətrafına yazmaq olursa, bu da doğru ola bilər. Bütün N-lər K-dır deyirsə, həqiqətən də bütün N-lər K ola bilir. Deməli, bu da doğru ola bilər. 1, 2, 4, 5 hamısı doğru ola bilər, amma 3-ün doğru olma ehtimalı yoxdur. Yəni, biz bura 3 yazmırıq. Sadəcə, neçəsini soruşur deyə bir dənə qeyd edirik. Əgər hansılar demiş olsaydı, cavab 3 idi, neçəsi dediyi üçün cavab 1 olmuş olacaq. Ona görə ümid edirəm, hər kəs neçəsi sözlü başa düşüb, biri qeyd edir. 97-də 1-dən 9-a qədər rəqəmləri bu 9 xanaya ardıcıl yerləşdirməliyik. Baxanda tələbələr düşünə bilər ki, hə, burada yəqin ki, kifayət qədər çox ehtimal var. Düzdürmü? Amma diqqətli olan tələbə baxar ki, buradan başlasam, bu bundan, bu bundan, bu bundan, bu bundan, bu xana bundan, bu xana bundan, bu bundan, bu da bundan böyükdür. Yəni, başdan başlayaraq bütün xanalar ardıcıl düzülübdürsə, deməli, burada bir neçə yox, sadəcə bir dənə ehtimal var. Yəni, mən bura 9, bura 8, bura 7, bura 6, bura 5, bura 4, bura 3, bura 2, bura qoysam, məsələ həll olur. Bu qədər bəsit, başqa da bir şey yoxdur. Yumrunun yerinə qoyuram 6, üçbucağın yerinə qoyuram 4, romun yerinə qoyuram 2, bunun da yerinə qoyuram 8. Hamısını da toplasam, 97-ci sualın düzgün cavabı olacaq 20. Sonra, baxaq 98-ci suala. 98-də aşağı operatorlar istəyir asan olsun, istəyir çətin bir dənə qayda var. Operatorun solunu operatorun soluna bərabərləşdirirsən. 3A bərabərdir 21. Operatorun sağını operatorun sağına bərabərləşdirirsən. 4B bərabərdir X. Misalı isə misalın cavabına bərabərləşdirirsən. AB üstəcəl 4 bərabərdir 30. Misalın həlli bundan ibarətdir. Bundan sonra təhlil edirik. A-nın qiyməti 7, B-nin qiyməti x böl 4. Bizə lazım olan həmişə budur. Bizə lazım olan A-nın və B-nin qiymətləridir. Sağ tərəfdə A-nın yerinə 7, B-nin yerinə x böl 4 qoymuş olsam, olacaq 7x bölünsün 4 bərabər 28, 7 ilə 28 ixtisar eləmiş olsam, x də olacaq 16. Bizdən x-in qiymətini soruşurdu, x-in də qiyməti olacaq 16. 98-ci sualın düzgün cavabı olacaq 16. 99-cu suala baxaq. Şifroqram mövzusuna aid olan test nümunəsidir. Burada deyir ki, K elimin hərflər bir-birindən və sıfırdan fərqlidir. Yəni, sıfır verə bilmərik. Burada L-dən 4 çıxanda 2 eləyirsə, L-dən 4 çıxanda 2 eləyirsə, ümumiyyətlə, nədən 234 çıxanda 2 eləyir? Təbii ki, 236-dan, heç burada o qədər uzatmağa ehtiyac yoxdur. Nədən 234 çıxanda 2 eləyirsə, 236 eləyir. Deməli, mən hər yerdə N-lərin yerinə 2 yazıram, hər yerdə L-lərin yerinə 6 yazıram. Başqa da nəsə var mı? Başqa da bir şey yoxdur. Ondan sonra, baxın, M-i 26-ya vurub 234 yazmışamsa, M-i 26-ya vurub 234 yazmışamsa, M-i tapmaq üçün 234-ü 26-ya bölməliyəm. Böləndə eləyəcək 9. Bitti, bu qədər. Başqa da bir şey yoxdur. Tapmadığım dəyişən qalmadsa, K üstəcəl L üstəcəl M üstəcəl N-in qiymətini hesablaya bilərəm. K-nın qiymətinə yazmışam 3, L-in qiymətinə yazmışam 6, M-in qiymətinə yazmışam 9, N-in qiymətinə yazmışam 2. 11, bu da 9. Deməli, bunların cəmi eləcək 20, 99-cu sualda düzgün cavab olacaq. 20. 100-cü suala baxaq. 100-cü sualda Fuad və Samir, baxın, işin yarısından söhbət gedir. Əsas məsələ budur. Tələbə bu hissəni, bax, bu boyda misalda əsas olan bu yarısıdır. Tələbə bu yarısı hissəsini oxumadan misalı həll eləməyə çalışsa, dəhşətli dərəcə çox vaxt itirəcək və sualda düzgün tapma ehtimalı yoxdur. Hovuz məsələlərində və iş məsələlərində bizə işin yarısı, 3-də 1, 5-də 1 yox, işin tamamı görülmə vaxtı lazımdır. Fuad və Samir işin yarısını 4 günə görürsə, işin tamamını 8 günə görəcək.
Samir və Vaqif işin yarısını 3 günə görürsə, işin tamamını 6 günə görəcək. Fuad və Vaqif 6 günə görürsə, işin tamamını 12 günə görmüş olacaq. Fuad və Samir işi 800 günə bitirirsə, 1 günə Fuad 1 böl ev, Samir 1 böl S hissəsini görmüş olsa, ikisi birlikdə 1 günə işin 800-də bir hissəsini görərlər. Samirlə Vaqif 6 günə görürsə, 1 günə 1 böl S üstəcəl 1 böl V bərabər 6-da bir hissəsini görərlər. Fuad və Vaqif 12 günə görürsə, 1 günə 1 böl F üstəcəl 1 böl V bərabərdir 12-də bir hissəsini görmüş olurlar. Bitdi, bu qədər. Tərəf tərəfə toplasam, hərəsindən 2 dənədir. 2 vurulsun, 1 bölünsün F üstəcəl 1 bölünsün S üstəcəl 1 bölünsün V bərabərdir. Hamısını toplasam ortaq məxrəc 24-dür. Buna bölsəm 3 qalır, buna bölsəm 4 qalır, buna bölsəm 2 qalır. O da olacaq 24-də 9. Hər tərəf 2-yə bölsəm 1 böl F üstəcəl 1 böl S üstəcəl 1 böl V bərabərdir. Kəsri 2-yə böləndə kəsrin məxrəci böyür. Yəni 48-də 9, bunu da 3-ə ixtisar eləmiş olsam 16-da 3 eləmiş olacaq. 16-da 3 nədir? 16-da 3 bu 3 nəfərin bir gündə gördüyü işdir. Bu 3 nəfər birlikdə isə bunun tərsi qədər, yəni 3-də 16 günə yerinə yetirərlər. Deməli, 3-ün cavabını tapdıq. 3-ün cavabı olacaq D variant. Hələ ki, bunu indidən tapdıq. İndi bizdən Vaqifin bu işi nə qədər vaxta yerinə yetirdiyini soruşur. Vaqifi tapmaq üçün Fuadla Samirin qiymətini, yəni 8-də 1-i yerinə qoyuram. Bunun yerinə 8-də 1 qoysam, 8-də 1 üstəcəl 1 böl Vaqif bərabərdir 16-da 3-dürsə, 1 böl Vaqif bərabərdir 16-da 3 çıxılsın 8-də 1, o da bərabərdir 16-da 3 çıxılsın 2, 16-da 1. Deməli, Vaqif bir günə işin 16-da 1 hissəsini görürsə, deməli, Vaqif bütün işi 16 günə yerinə yetirə bilər. Deməli, birinci sualın cavabı olacaq nə? S variant. Vaqifi tapdıq. İndi Fuadı tapaq. Fuadı tapmaq üçün eyni əməliyyatı tətbiq edirik. Amma bu səfər Fuadı tapmaq üçün Samirlə Vaqifin qiymətini yerinə qoyuram. Yazıram. 1 böl Fuad üstəcəl. Samirlə Vaqifi toplayan deyir 6-da 1 bərabərdir 16-da 3. 1 böl Fuad bərabərdir 16-da 3 çıxılsın 6-da 1. 48-i ortaq məxrəc gətirsəm, 16-ya böləndə 3, 3-ə vuranda 9, 6-ya böləndə 8. 9-dan 8 çıxanda 48-də 1. Fuad bir günə işin 48-də 1 hissəsini görürsə, Fuad bütün işi 48 günə yerinə yetirər. Deməli, 2-yə də yazıram. Nə? B. Testin düzgün cavabı 1-ə S, 2-yə B, 3-ə isə D variantı olmuş olacaq bu formada. Ümid edirəm, bütün suallarda fikrimi çatdıra bildim. Uğurlar hər birinizə. Gələn videolarda, gələn izahlarda görüşərik.